Azərbaycan hərbiçiləri Dağlı Qarabağda atəşkəs bəyanatına əsasən, Respublikaya təhvil veriləcək Ağdam rayonuna daxil oldular. Bu ərazi tərk edilmiş ən böyük şəhərlərdən birinə ev sahibliyidir. Ağdamın hekayəsi Rianovistin reportajında. Bir vaxtlar tarixi abidələri ilə məşhur olan canlı bir şəhər idi. İndi Xankəndindən 26 km və Bakıdan 365 km məsafədə yerləşən Ağdam boşdur. 1990-cı illərdə Qarabağ müharibəsində şəhər şiddətli döyüş meydanına çevrildi. Ağdam demək olar ki, tamamilə məhv edildi. Binalar tam dağılmayıb. Bunlardan biri də 19-cu əsrin 2-ci yarısında tikilən Cümə məscididir. Ağdamdakı Cümə məscidi. Müharibədən əvvəl şəhərdə fabriklər, dəmir yolu stansiyası, tip, musiqi, kənd təsərrüfatı məktəbləri və teatr fəaliyyət göstərirdi. Ağdamın görməli yerlərindən biri də çörək muzeyi idi. Burada qədim eksponatlar saxlanılırdı. Qəymətli əlyazmalar, qədim alətlər, nadir taxıl növləri. 2000-ci illərdə Lonely Planet jurnalı Ağdama Qafqazın Hiroşima adını verdi. Eyni zamanda Ağdama Ruhlar şəhəri adı verildi. Videoların devamı için YouTube kanalımıza abone olmayı unutmayın.